Salamlar vaxtınız xeyir dostlar. Bu videoda sizlərə yeni layihə göstərəcəm. Ön satışı olan bir layihə. Presale aktivdir artıq bu layihədə. Bu layihə necə işləyir dostlar, onu sizlərə göstərəcəm. Necə token ala bilərik olar haqqında danışacağam. Pokémon layihədidir. Yəni layihənin adı budur bələdiyim biz burada ön satışdan token ala bilərik. Bir azdan necə token ala bilərik, onu sizə göstərəcəm və ya bu tokeni bizə almağımızın xeyri nədir? Kriptodan ümumiyyətlə başa çıxanlar, almayanlar bilir ki, ön satışdan token almaq yaxşıdır, amma bütün ön satışlar hamısı real olmur. Bəzən görürsən ki, pul qoyursan, batır gedir. Yəni bu da demək deyil ki, bu layihə realdır. Yəni bunu bilmək olmaz. Yəni bunu heç kim, yəni deyə bilməz ki, bu realdır ya yox. Yəni bunu ancaq presale bitdikdən sonra ondan sonra görürük ki, token istənilmir falan filan, ondan sonra bunlar bilinir. E, ancaq ki dostlarım bəziləri də tutur. Tutandansa çox gözəl e, pul tutmaq olar burdan. E, deyək ki, burada dostlar gördüyünüzsüzsə ön satışın qiyməti 0.00022 idi gördüyünüzsüzsə. Ancaq bu borsada listələmə qiyməti gördüyünüzsə 0.00424 idi. E, biz indi bu tokendən deyək 1 dollarlıq alsaq e, ən azından dostlar biz buradan yəni hesablayıb baxa bilərsiniz. Məncə e, bir 20 dollara yaxın belə xeyir götürə bilərik ən azından. İndi yəni mən ən azı 1 dollarlıq dedim. Yenə yəni, də istəsəz alıb yoxlaya bilərsiniz. Bir azdan sizə göstərəcəm necə ola bilərik, necə e, niyə bilərik? İndi isə saytı sizlərə göstərəm. E, bundan əvvəllər dostlar SeaBar şey idi, Wall Street e, memeC var idi. Yadınıza gəlirsə, indi bilənlər bilir. Orda da dostlar eyni şəkildə, proyektin dizayneri eyni şəkildə idi. Onda sizə göstərəcəm. O tokendə dostlar ön satışı çox ucuz idi. Sonra listələnmə oldu, real oldu. Yəni alanlar aldı, vaxtında tutanlar tutdu. Burada token haqqında ə biraz məlumat yazılıb ə, istəsəz oxuya bilərsiniz maraqlı gəlsə saytın içindəki xəbərləri burada da yol xəritələri var hansı illərdə nələr eliyəcəklərsə hansı nə gələcəksə bu ilin 3-cü yəni dövründə artıq ki biz buna yaxınlaşmışıq. Gördüyünüz zərrə bunlar yazılı, pika qaplı topluluklara özəl avantajların kilidini açan erkən guncəlləmələr, özəl və nấm nəsədir dostlar, buradan özünüz oxuya bilərsiniz. Gördüyünüz zərrə burada borsalarda lİstənəcəyi falan filan yazılıb. Toplam tokenin ə, buraxılış sayısını burada görürsünüz. Liktidə içində dostlar 61% ayrılır. Liktidə nədir? Liktidə dostlar hər hansı bir e, deyək ki, PancakeSwap-dan MetaMask-da Unis Unis bətpə likidə qoyurlar ki e, biz bu tokeni alanda, yəni kim e, ordakı likidədən çıxır pul, həmçində satış eləyəndə xəzinə üçün e, 27%-ni alıb ayırırlar, ön satış üçün 7%, yəni ön satış üçün dostlar çox az bir miqdarda token ayrılıblar. Ona görə də yəni istəsəz e, 1-2 dollarlıq alıb ata bilərsiniz. Hələ əsas da ona görə bu videonu çəkirəm. Burada da dostlar ekosistemler hakkında falan Malumatları sitesiz girip okuyabilirsiniz Yanınıza gelse dostlar Evvel de size Wall Street'i göstermiştim Çekmiştim bunun videosunda Bunu dostlar Alışı 0.0 Eee Yəni 3 sentdə bələdiyim. Ancaq borsaə girən sonra 7-8 sentə qədər qalxdı dostlar. Həmin yenə də bu Pikachu olan layihəti də hələ göstərirəm. Gördüyünüzdə burada 7 sentə qədər qalxmışdı Wall Streetin tokeni. Yəni ə, ən birinci 2 sentdən satdılar, sonra 3 sentdən. Yəni yenə də istəyisiniz 2 qat xeyir ə, tutmuşdu orada o layihədə. Bu layihədə də dostlar, yəni satışın daha çox olduğunu görürük biz burada. Yəni ən satışdan bir dəyə hal-hazırda alsaq dostlar, bu qiyməti alacağıq 0.022-yə. Ancaq bu satışın ikinci levelində belə deyim, daha sonra qiymət gördüyünüzsə 0.0244 olacaq. Yəni 9 gün qalıb artıq ikinci o tapa keçmələrinə daha sonra 3-cü 4-cü o tap olacaq məncə. Ondan sonra da dostlar listələmə olacaq. Listələmə qiymətini də görürük ki, burada çox yüksəkdir. Burada məsəçəsin 34 5 dənə sıfır var qarşısında, burada isə 3 dənə sıfır var. Yəni dediyim kimi dostlar, bu video nə yatırım məqsədli falan filan deyil. Yalnız yəni, belə göstərirəm, istəyənlər alıb ata bilər. Necə alırıq? Burada öz kaşlokumuzu bura bağlamalı bağlamalıyıq. Şimdə ala basırıq. Burda hansı kaşloku istifadə edirsinizsə, onu bura bağlayım. Mən MetaMask bağlayasam avtomatik olaraq bağlanır. Burdan token almaq üçün MetaMask hesabımızda bizim BNB və ya XRP istifadə etməli. Bağlayarkən dostlar, BSC networkundan olduğundan əmin olun, yoxsa bağlanmayacaq keşlifimiz bura. Bura istədiyiniz miqdarı diring. Məsələn, deyək ki, 1 dollarlıq almaq istəyirik. Gördüyünüz zəre 1 dollar. 1 dollara bizdə bu qədər token verir. İndi deyirəm dostlar, bu video yatırım məqsədli. İstəsəz alba ata bilərsiniz. Burda onaylamağa basırıq. Daha sonra buradan ə, konfirm eliyib ödənişini onaylayırıq. İndi mənim balansımda pul olmadığı üçün bunu Elə bilmirəm. Əgər yenə də başlıq çıxmasa, videonun altında da yaza bilərsiniz, nəsə suallarınız falan olsa. Həmçinin də necə alınır yazılan bölümə də baxa bilərsiniz və həmçində bunların öz Twitter və Telegram səhifələrini girib takip eləməyi unutmayın ümümlük şəkildə. Burada Jetonun kontrakt adresində yoxlaya bilərsiniz güvənli olub-olmadığını və burada da bunların bəyəs qatları, ağ kağızları deyən bir bölümləri var. Yəni burada bütün token haqqında hər bir məlumatları biz buradan tapa bilərik. Gördüyünüzdür dostlar, ən birinci satışda 0.0200 olub. İndi isə hal-hazırda ki satışda 22-dir. Bu ikinci stepdir. 3-cü stepdə 244 olacaq. 4-üncüsündə 300, yəni 362, artıq 424-ə qədər qalxacaq. Yəni alıb atsaq nəsə eləmək olar dostlar. Yenidən baxın, dediyim kimi yatırım məqsədi ilə deyil bu video. Nəsə dostlar, bu videodan bu qədər. Nə isə bilinməsəz, videonun altında yazıb soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.